Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Bu ilin 8 ay ərzində 10 mənzildən uğurluq edən dəstə saxlanıldı. Göyçayda mağaza qarət olundu. İki qonşunun tövləsi yanaraq kül oldu. Qax rayonunda yanğın hadisəsi baş verib, yanğın zamanı iki qonşunun bir-birinə bitişi tövləsi yanaraq kül olub. Axşam saatlarında rayonun Zəyəm kəndində qeydə alınan yanğın nəticəsində kənd sakini Ərəstun Balayevə məxsus ümumi sahəsi 164 kvadrat metr və qonşusu Bahadur Mirzəyevə məxsus ümumi sahəsi 64 kvadrat metr olan mal tövləsi yanıb. Yanğının şiddətlənməsinə səbəb iki qonşu arasında tövlələrin bitişi tikilməsi olub. Bir tövlədən başlayan yanğın daha sonra digərinə keçib. Qonşudan baxdı, alovlandı, çığırtı var, keçdik, köməkləşdik, oladı, söndürə bilmədik, alov keçib üst tərəfə. Qonşunun mal tövləsindən? Qonşunun mal tövləsi alışmışdı əvvəldə. Oradan keçdi biz tərəfə. Bir 3 lapet otun vardı, yəni. Bir 40 tənə də pres vardı. Həm 12-nin 9-da damdı. Həm heç xəbərim də olmayıb, yəni. Zəqtalıdan gələrdim, 3 hala xəbər elədirək ki, dam, yəni. Gəlib çatana baxdım, yəni. Hadisə yerinə Qax rayonundan, 3 Zəqtala rayonundan bir yanğın söndürə və şəxsi heyət cəlb olunub. Bir neçə saat davam edən yanğın nəticəsində tövlələrdə olan 2000 ədəd ot bağlaması və taxıl yanıb. Yanğın söndürülüb və yaxınlıqdakı 7 yaşayış evi yanğından mühafizə olunub. Faktla bağlı araşdırma aparılır. Tovuzda kənd sakininə məxsus 4 baş iri buynuzlu heyvan oğurlanıb. Rayonun Köxənəbi kənd sakini İlfat Hüseynov səhər otlağa ötürdüyü heyvanların uğurlandığını iddia edir. Sözgedən kənd təmas xəttinə yaxın olduğu üçün düşmən tərəfinə keçmə ehtimalını da heyvan sahibi qəbul etməyib. Onun bundan əvvəl iki camışı da uğurlanıb. Zərər çəkən heyvanlarının uğurlandığı barədə Tovuz rayon polis şöbəsinə müraciət edib. Araşdırmalar davam etdirilir. Bu dəfə mağazaya müştəri kimi yox, oğurluq məqsədi ilə gəldilər, marketi qarət etdilər. Hadisə təxminən gecə saat 3 radələrində Göyçayın Ərəb Cəbirli kəndində baş verib. Hadisə kənd sakini İntiqam Hüseyboğlu Səmədova məxsus mağazada qeydə alınıb. Mağaza sahibinin sözlərinə görə baş verən hadisə zamanı ümumilikdə 800 min manat civarında ziyan dəyib. Bildirilib ki, həm nəqd pul, həm də bir sıra dəyərli əşya oğurlanıb. Gəliblər buradan uşağın 500 manat pulunu götürüblər. Qızıl sefirini götürüblər, ondan sonra xırda pullarını götürüb, kondurunu götürüb, paprızını götürüb. Gecə saat 3-4 aralarında olub bu işlər. Yoldaşım gəldi, mən çağırdı ki, bəs dükkanı yarıblar. Durdum, gəldim, mən də baxdım, seyfi açdım, gördüm, burada qızılım vardı, onu da götürüblər. Pullar da götürüblər buradan hamısı, 500 manat pul götürüblər. Konturları götürüblər, sigaretlər götürüblər. Heç bir şey qalmayıb, hamısını götürüblər. Çölə çıxdım, gördüm ki, qapı belə, bu vəziyyətdədir. Gəldim, belə əlimi yavaşca açdım, daxılı açdım. Gördüm ki, orada axşamdan qoyulan 3 günün pulu 500 manat pul idi, bir də qəpiklər idi. 40 manat da qəpiklər olub. Faktla bağlı araşdırma aparılır. Paytaxtın Xətai rayonu Sarayeva küçəsində yerləşən ofislərdən birinin içərisində 1700 manat pul və sənəd olan pul qabı oğurlanıb. Müraciətlə əlaqədar dərhal müvafiq araşdırmalar həyata keçirilib. Xətai rayon polis idarəsinin 34-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Salyan rayon sakini əvvəllər məhkum olunmuş Əhmədov qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Paytaxtın Xəzər rayonu Buzovna qəsəbəsində qaynanasına xəsarət yetirən kürəkən artıq saxlanılıb. Ağdaş rayonu Ləki qəsəbəsində qeydiyyatda olan 35 yaşlı Elnur Bayramovun qaynanasına bədən xəsarətləri yetirməsi faktı ilə əlaqədar Xəzər rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 127.2.2 və 127.2.3-cü qəsdən sağlamlığa az ağır zərər vurma maddələri ilə cinayət işi başlanılıb. İş üzrə məhkəmə tibbi ekspertizası təyin edilib, şahidlər dindirilib və digər zəruri hərəkətlər həyata keçirilib. İstintaqla Elnur Bayramovun qaynanasının sağlamlığına az ağır zərər vurma
olmasına əsaslı şübhələr müəyyən edilib. Elnur Bayramov şübhəli şəxs qismində tutularaq müdafiəçi ilə təmin edilməklə istintaqa cəlb olunub. İş üzrə Elnur Bayramova Cinayət Məcəlləsinin qeyd edilən maddələri ilə ittiham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir. Ağdamda oğru dəstə saxlanılıb. Saxlanılan dəstə bu ilin 8 ay ərzində 10 mənzildən oğurluq etdiklərini etiraf ediblər. Qrup üzvləri ümumilikdə 18.330 manat məbləğində pul, 15.300 manat dəyərində qızıl ziynət əşyaları uğurlayıblar. Ağdam rayon polis şöbəsindən verilən məlumata görə saxlanılan Ağdam rayon sakinləri 22 yaşlı Seymur Vaqifoğlu Mehdiyev, 18 yaşlı Rəhman Bəhmənoğlu Səfərov və Nemət Elxanoğlu Ağayev saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunub. Həmin şəxslər barəsində tərəfimizdən Cinayət Məcəlləsinin 177-ci maddəsinin müvafiq bəndləri ilə cinayət işi başlanıb, sonuncular təqsirləndirilən şəxs qismində cəlb edilmişlər və barələrində Ağdam rayon məhkəməsinin qərarı ilə 3 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdir. Saxlanılan şəxslərə Cinayət Məcəlləsinin 177-ci maddəsinin müvafiq bəndləri ilə cinayət işi açılıb. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Həmin şəxslərin rayonda və respublikanın digər ərazilərində başqa cinayət hadisələri törədib-törətmədikləri araşdırılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.